Əgər a n bərabərdir n-in kvadratı çıx 10, böl n üstəgəl 1 ifadəsi verilibsə, a4 üstəgəl a9-u hesablayın. Yaxşı, gəlin bunları ayrılıqda hesablayaq. a4, gəlin bunu yazaq. A və indeksində 4. Ona görə ki, bizim n-ci həddimiz burada 4-dür. Elə isə bu ardıcıllıqda hər bir n-in əvəzinə 4 yazacaq. Deməli, bütün n-ləri 4 ilə əvəz etməliyik. O zaman bu bərabər olacaq 4-ün kvadratı çıx 10, böl 4 üstəgəl 1. Məxrəcdə 4 üstəgəl 1 5 edir. Yaxşı, bu 16 çıx 10 böl 5-dir və 6 böl 5 edir. Deməli, A4 buna bərabərdir. Bu ardıcıllığın 4-cü həddidir. İndi gəlin A9-u hesablayaq. Deməli, A indeksində 9. Eyni ilə burada da bütün n-lərin əvəzinə 9 yazacaq. Bununla da biz ardıcıllığın 9-cu həddini tapırıq. Elə isə bu bərabər olacaq 9-un kvadratı. Gəlin bunu mavi rənglə yazaq. 9-un kvadratı çıx 10, böl 9 üstəgəl 1. 9 üstəgəl 1. Bu da bərabərdir surətdə 81 çıx 10. 81 çıx 10 böl 10. Bu bərabər olacaq 71 böl 10. İndi bu iki həddin cəmini tapmalıyıq. Elə isə bu cəm bərabər olacaq 5-də 6. Bu 4-cü həddir. Üstəgəl A9, hansı ki 10-da 71-dir. Biz 5-də 6 əvəzinə 10-da 12 yaza bilərik. 10-da 12 və üstəgəl 10-da 71. Və bu da bərabərdir. Əgər 10-da 12-nin üzərinə 10-da 71 gəlsək, 10-da 83 edir. 10-da 83. Bu qədər. Bitirdik.